Narkotik vasitələrin alqı satqısı ilə məşğul olan şəxslər saxlanılıb. Bərdə rayon polis şöbəsi əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və alqı satqısı ilə məşğul olan şəxslərə qarşı növbəti uğurlu əməliyyat tədbirləri həyata keçirilib. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini Orxan Hüseynov saxlanılıb. Onun yaşadığı ünvana baxış keçirilən zaman selofan qablaşdırmalarda 10 qramdan artıq narkotik vasitə olan heroin və eləcə də metafetamin aşkar edilərək götürülüb. İlkin dindirilmə zamanı məlum olub ki, Orxan Hüseynov narkotik vasitəni Bərdə şəhərində yaşayan adaşı Orxan Məmmədovdan alıb. Orxan Məmmədovun üzərinə keçirilən baxış zamanı 1 ədəd bıçaq, 5 qrama yaxın metafetamin aşkar edilərək götürülüb. Bardi bir İranlı var, onunla tanışmışdım, o vermişdi. Yox, mən onu çəkirəm. Mən onu heç kim deyə bilməz ki, kimsə mən onu satıb. Heç kimə satmamışam, bir dənə ona vermişəm, onu tanıdığıma görə vermişəm. Keçirilmiş növbəti uğurlu əməliyyat tədbirləri nəticəsində narkotik vasitələrin alqı satqısında şübhəli bilinən daha 2 nəfər saxlanılıb. Belə ki, daxil olmuş məlumat əsasında saxlanılmış Bərdə rayon sakini Elşən Əliyevin yaşadığı ünvana baxış zamanı 14 qrama yaxın heroin aşkar edilərək götürülüb. 5-6 ay olar, belimdə əməliyyat olub, bel qıcıyasından əməliyyat olmuşam. İndi ondan qabaq ağrılarım var idi, onu da istifadə eləmişəm. Şəxsi istifadəm üçündür. Aparılan araşdırmalar nəticəsində məlum olub ki, Elşən Əliyev narkotik vasitəni Goranboy rayon sakini, əvvəllər məhkum olunmuş Yasim İsmayılovdan alıb. İsmayılov şübhəli şəxs qismində saxlanılaraq Bərdə rayon polis şöbəsinə gətirilib. Şübhəliyə həkim müayinəsi ilə daxili orqanlarına keçirilən baxış zamanı mədəsindən 10 qramı yaxın selofan torbaya bükülmüş heroin aşkar edilərək götürülüb. Mən istifadə edənəm, xəstəyəm. Tanımadığım bir dənə şəxsdən almışdım özüm istifadə eləməyim üçün. Polis əməkdaşları gəldilər, tutdular, üzərimdən çıxdı. Faktla bağlı cinayət işi açılıb, araşdırmalar aparılır.